Müğənni Xatirə İslam aparıcı Zaur və Günay Baxşəliyeva cütlüyü ilə bağlı paylaşımı ilə diqqət çəkib. İfacı Zaurun toy aparmaq üçün 50 min manat alması haqda açıqlamasını paylaşıb. Xatirə bildirib ki, həmin toyu Zaura özü danışıb. Bəs niyə demirsən həmin toyu sizinlə kim danışdı? Niyə demirsən orada kim ağbirçəliyi eləyirdi? Dedə qeyd edib ki, Zaur məşhur bir ailənin Günay ilə birlikdə toy aparmaları üçün onlara 50 min manat verdiyini açıqlayıb. O dedilər ki, arzuları bizim toyu aparmağımızdır. Biz isə vaxtımız olmadığı üçün toya getmirik. Elə rəqəm dedim ki, razılaşmasınlar 50 min, amma dedilər, B atırıq deyə açıqlamasında bildirib.